Deməli, kimə paylanasıdır? 5 dənəsini pazarlıya ver. Pazarlıya. Ya bu 5 dənəyi alarsan? 5 dənəyi pazarlıya ver. Güvansıda. Necə? 10 dənə nizamın küçəsinə. 10 dənə nizamın küçəsinə. Elə bu tərəfdən yerdən alın. Nizamı gəncəyə küçəsinə. Pajarlı küçəsinə 4 dənə. Onu dedin, apardınız, dedin. Buna küçəsidir. Pazarlıyor mu? Yok, yok. Pazarlıyor. Ha, Nərmanov küçəsidir. Nərmanov küçəsi. Nəsə demə? 4 dənə. Axırıncı nə küçəsidir? Axırıncı. Axırıncı. Axırıncı küçəsində də 7 dənə. Üçüsü yapardın da 6 dənə. Evet. Yaxşı. Orada biniyə artıq qalar məsələ verərik. Heçsinə qalanda məsələ verərsən, özləri paylaşacaqdır. 15 dənə var məhdi kəndinə verdin. Oldu, yaxşı. Onu bunlara apar günə, apar ver günə. Hə, verilsin, paylansın, qalanını da... Ya, qalanı məsələ gedər. Məsələ gedər, oldu. İndi burada kəsir adamlar varsa da binanın özündə verirlər, yoxsa da məsələ gedər.